a natural ədəd olarsan, hasilinin 15-ə bölünməsindən alınan qalığı tapın. Baxaq hasilimizə, qeyd edək 3a^1 vurulsun 5a^2. Üstə Deməli, üstəgən 4 vurulsun a^8. İfadəni açıq sadələşdirək. 15a-nın kvadratı ^6a üstə gəlsin 5a üstə gəlsin 1 dəkə 2, 2 üstə gəl 4a üstə gəlsin 4ü 8ə 32 bərabər sadələşdirəm ifadəni 15a-nın kvadratı üstə gəlsin 6a 5a bir də 4a bu da verir bizə 15a üstə gəlsin qaldı 2 ilə də 32 cəmi 34 deməli bu ifadəni 15-ə bölsək 15 al kvadratı 15-ə bölünür. 15a da 15-ə bölünür. Qalır 34-ün 15-ə bölünməsi. 34-ü də 15-ə bölsək, deməli cavabda 2, qalıqda isə 4 düşər. Deməli qalığımız oldu 4.